Öncə Saatlı şəhərinin mərkəzində yerləşən Ulu Öndərin abidə kompleksi ziyarət edilib. Rayon rəhbərliyi başda olmaqla idarə, müəssisə, təşkilat nümayəndələri, rayon ziyalıları, gənclər və rayon ictimaiyyətindən ibarət insanlar Ulu Öndərin abidəsini ziyarət edərək önünə gül dəstələri düzüblər. Daha sonra ümumrayon tədbiri ağacəkmə kampaniyası ilə davam edib. İşlərə rayon sakinləri, o cümlədən kommunal təsərrüfat idarələrinin texnikaları cəlb edilib. Rayon ərazisində yolların kənarında boş qalan sahələr iməclik keçirilərək təmizlənib. Daha sonra həmin ərazilər belirlənib, ağacəkmə kampaniyası çərçivəsində boş qalan sahələrdə xeyli sadə dekorativ və həmişəyaşıl ağaclar əkilib. Yenə əkilən tinglər texnikalar vasitəsilə suvarılıb. Əkilən ağaclara xüsusi qulluq göstərilməsi üçün aidiyyatı qurumlara tapşırıqlar verilib. Kampaniya gün boyu davam edib. Gültəkin Əliyeva, Aydın Yafərzadə, Dünya TV.